Salam. Bugün DİM'in online sınavlarından birini izah etmek isterim. Azerbaycan dili fenni üzere. Birinci, hansı sözlerde iki açıq sait var? Deməli, birinci sözümüzde var. Rayihə. Ne demektir rayihə? Ətir, qoxu demektir. Burada A ve E. Tabii ki iki açıq sait var. A ve E. Bunu götürürük. M'de 6'da 3 açıq sait var. E ve A. Bunu çıxırıq. Yaşayan. Bunun tələffüzünü yazaq. Yaşayan. Burada iki açıq sait var. Biz bilirik ki sözün təbii ki sait samiti üçün biz tələffüzə baxırıq. Burada A ve A. Bunu götürürük. Zəhmətkeş. Burada tələffüzdə olduğu kimi qalır. Əlbəttə ki, burada 3 dənə açıq saitimiz var. Biz bilirik ki, keş ve kar çəkicisi dəyişmir tələffüzdə. Və burada 3 açıq sait var. E ve E saitləri. Zooparkı biz, deməli, götürürük. Çünki zoopark bir O düşür. O ve A. Bunu götürürük. Təcrübü biz götürmürük. Çünki E'nin biri düşür. Burada cəmi bizim bir açıq saitimiz var. O da bir E. O birisi düşüb tələffüzdə. Biz təbii ki sait samit üçün tələffüzə baxırıq. Burada deməli bizim cavabımız 1, 3 və 5. C variantı olacaq. İkinci testimizdə verilmiş sözlərin yazılışı və tələffüzü arasında fərqli məqamların sayı baxımından ardıcıllığı tamamlayan nümunə. Şaqqalamaq. Q'nın birincisi nə olur? Q'ya keçir. Şaqqalamaq. İki fərqli məqam. Şiddətlə. İki fərqli məqam. L. N olur. Bir dənə N artır. Biz bilirik ki, la lə şəkilçisi yalnız feil düzəldəndə nam nən olmur. Zərf düzəldəndə qoşma kimi, bağlayıcı kimi nam nən olur. İki fərqli məqam. Zəiflik sözü. Zəiflik kimi tələffüz olunur. İki fərqli məqam. Y daxil olub 1, Q, X dirəkə keçib 2. Burada da iki fərqli məqam var. Deməli, biz nə axtarırıq? İki fərqli məqam. Şokolad. Burada 3 fərqli məqam var. Göründüyü kimi onlar A'ya keçir, D, T'ya keçir. Burada 3 fərqli məqam var. Terminologiya. N'dan sonraki O, A'ya keçir. Burada neçə fərqli məqam var? 1. Kalorit. Burada 2 fərqli məqam var. Kalorit. Tələffüzə baxırıq. Cavabımız C'dir. Niyə biz D-ni deməli götürmürük? Çünki burada uzaq, görənlik. 3 fərqli məqam var. 3. Cavabımız C'dir. Biz 2 fərqli məqam axtarırdıq. Baxırıq burada 3-cü testimizə. Deməli, bizə nə deyir? Hansı sözdə sadalanan xüsusiyyətlərdən yalnız biri var. Birini istəyir. Səs artımının olması, ahəng qanunun pozulması. Mütəxəssis sözündə ahəng qanunu pozulmayıb, hamısı incə saitdir və səs artımı yoxdur. Deməli, bunu biz çıxırıq, heç biri yoxdur. Komanda sözündə ahəng qanunu pozulmayıb, hamısı qanun saitdir və komanda sözündə deməli, səs artımı yoxdur. Səs dəyişməsi var. O, A'ya keçib. Rübayi. Burada həm ahəng qanunu pozulub. Çünki Ü incə A qalındı. Həm də burada səs artımı var. Rübayi. Hər ikisi var. Nəhəng. Burada səs artımı yoxdur. Ahəng qanunu pozulmayıb. Çıxırıq. Bütünlüklə. Tələffüzünü yazaq. Bütün. Nüh, nən.
ses artımı var. Çünkü la, le telaffuzda nen olup bir n artıp ses artımı var ama ahenk kanunu poz olmayıp. Demek burada gördüğümüz kimi biri var kusiyetlerde. Cevabımız Y variantıdır. Nöbeti testimiz dördüncü testimizdir. Hansı sözler hem demeli necə deyir burada? Yaxşı düşmüyüm. Həm bu sxemə, həm bu sxemə uyğun gəlir. Bəli. Topluda da belə bir test. Bildiyimiz kimi bu sözlər var. Burada biz nəyə götürəcəyik? Deməli, baxaq burada. Babanın sözünə baxırıq. Babanı iki dəfə yazacağım. Biri var. Sənin babanı mənsubiyyət. I təsir real. Sənin babanı sərbəst onu. Sənin babanı dünən gördüm. Burada gördüyümüz kimi n mənsubiyyətli sənin baban ı da haldı. Deyirəm sənin babanı iclasa çağırdılar. Bir də var babanı, hər hansı bir babanı gördüm. N bitişdirici ı hal şəkilçisi. Deməli burada biz götürdük 3-ü. İki cür təhlil olundu. Bir də tələni eyni qaydada deyirik. Sənin tələni mən götürmüşəm. Tələ. Sənin tələn. N. Deməli, mənsubiyyət. Sənin tələn. İ. Hal şəkilçisi. Bir də var oradan hər hansı bir tələni ver. Sənin tələn yox. Hər hansı bir tələ. Bir də dördü götürdük. Cevabımız olacaq Y variantı. Y variantı. Digərləri olmur. Çünki dəftərçənin sözündə leksik şəkilçi var. Bizdən axı leksik şəkilçi istəmir. Dəftərçənin sözünü biz iki cür edəcəyik. Amma burada leksik şəkilçi var. Ona görə götürmürük onu. Cevabımız olacaq Y variantı. Beşinci testimizə baxırıq. Altından xətt çəkilmiş sözlərin birində İ mənsubiyyət şəkilçisidir. Və ismə artırılıb. Gəlin, baxaq buna. Deməli, deyir ki, bizi çoxdan gözləyirdilər. Bizi burada, əlbəttə ki, şəxs əvəzli idi. Səni, məni, bizi. Bu şəxs əvəzli mənsubiyyəti görə dəyişməz axım. Bunu çıxırıq. Pisi pis, əyrini əyri, düzü həm var yazım. Düz isim deyil, ona görə çıxırıq. Əskərlərdən biri, bir nəfəri, bu da isim deyil, daxili təmizlik, burada iləksik şəkilçidir, sifət yaradıb, sifətli bu. Sözləri dillər əzbəri olmuşdur, onun sözləri, burada i, mənsubiyyətdir və ismi artırılıb. Cavabımız Y variantıdır. Növbəti testimizə baxırıq. Nöqtələrin yerinə bir-birini mənaca əvəz eləyən, edə bilən sifət və say çərçivənin əvəzinə isə işlənmə yerindən asılı olaraq say və zərf kimi işlənə bilən sözləri müəyyən edin. Gəlin, baxaq. Birinci, deməli, sifət və say kimi işlənə bilən söz. Birinci biz burada ilk və birinci sözlərini götürəcəyik. Tutaq ki, ilk ev, birinci ev, ilk sifətdir, birinci saydır. Bir və üçü bura yazırıq. Biri sifət, biri saydır. Amma bir-birini əvəz edə bilir. Sinonim demir ki, bir-birini əvəz edəndir. Növbəti çərçiviyə baxırıq indi. Burada nə götürəcəyik biz? Həm say, həm də zərf kimi işlənə bilən sözlər. Deməli, həm say, həm də zərf kimi işlənə bilən sözlər. Test etdim.